Salam, hörmətli izləyicilər. Bura Qəbələnin deməli Heydər Əliyev prospektidir. Burada bir müştərimiz bizə müraciət elədi evin işlətməsindən bağlı. Biz evi tərifi götürdük. Hovuzlu həyət evidir, bir mərtəbə 8-9 nəfər rahatlıqla yerləşə biləcək bir şəraiti var. Həyətində belə bir besedkası var. Bu qaydada deməli samavarı, mangalı bütün şəraiti var. Bəzi xırda şeylər var, o da həll olacaq. Lejanka kimi və s. hovuzun kənarında. Ancaq ki belə də evdə bütün şərait var. İndi mən sizi tanış edim evin içərisindən. Belə geniş, böyük bir zal var. Kreslolar, divan hamısı açılandı. Bura hamam otağıdır. Bu qaydada. Burada bir yataq otağı var. Bu ikinci yataq otağımızdır. Əlavə ekstra bedlər var. Bu isə mətbəxtdir. Mətbəxində də hər şey mövcuddur. Bəzi xırda şeylər var ki, onlar da qoyulacaq. Bu qaydada. Deməli 8 nəfərin, hətta 9 nəfərin rahatlıqla gəlib istirahat edə biləcəyi bir həyət evidir. Heydər Əliyev prospektindədir, hovuzludur. Bu qaydada böyük burada evin qabağında böyük navesi var. Gəlib dincələ bilərsiniz.